Məhkəmə hüquq sistemində islahatların dəyişdirilməsi haqqında ölkə prezidentinin fərmanı əsasında cinayət qanunvericiliyinə edilən mühüm dəyişikliklər nəticəsində 2000-dən çox məhkum cəzadan tamamilə azad edilib. Bu barədə Məhkəmə Hüquq Şurasının növbəti iclasında çıxış edən Ədliyyə Naziri Fikrət Məmmədov məlumat verib. Onun sözlərinə görə yeni qanunların tədbiqi ilə 3300-dən artıq məhkumun isə cəza müddəti azaldılıb. Eyni zamanda iclasda COVID-19 infeksiyasının qarşısının alınması ilə bağlı ötən il həyata keçirilən tədbirlər, o cümlədən beynəlxalq tövsiyələr də nəzərə alınmaqla məhkəmələrdə işlərə baxılmasının məhdudlaşdırıldığı zəruri profilaktik və preventiv işlərin görüldüyü bildirilib. Məhkəmə proseslərinin elektron məhkəmə informasiya sistemi vasitəsilə distant aparılması üçün xüsusi proqram modulu hazırlanıb. Bir çox işlərə video bağlantı ilə baxılıb. Operativ olaraq qanunvericiliyə dəyişikliklərin edilməsi cinayət işinə də bu formatda baxılmasına imkan verib, deyə məlumatda qeyd olunub. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, komissiyanın növbəti toplantısının martın 2-sində keçirilməsi nəzərdə tutulur. Qeyd edək ki, son günlər komissiya 4 iclas keçirib və daxil olan müraciətlərdən 450-dən çoxuna baxılıb.